Az dostlar, gördüğünüz gibi burada mangalda badincan, biber, pomidor pişirdik. Neye göre pişirdik? Bunlar mangal salatı olacak. Bizim Tarlan Usta da buradadır. Yani bu badincan, biber, pomidor bilmirdi ki yetişip mangal salatı olacak ve onu bizim büyük ustamız Tarlan Usta hazırlayacak. Tarlan Usta bir iki kelime söz deyin zahmet olmasa. YouTube izleyicilerimize, dostlarımıza biraz heyecanlıdır usta. İlk defa de onu size təqdim edirəm. İnşallah dediğim gibi karşıdaki günlerde davamlı olacak. Şimdi biz bunları pişiririk, bu tərəvəzləri. El ustanın köməkliyi ilə də, əsas məsələ el ustadır. Yani, ortalığa çıxadır. Bəli, Tarlan Usta onu yetişdirir. İnşallah gələcək günlərdə görəcəksiniz el ustamızla. Yetişmiş bir sənətkar çevriləcək. Ne demək olar az dostlar, izləyək videomuzu. Bilirik də mangal salatının hazırlanmasını sizinlə birlikdə görək. Tarlan Usta onun incə detaylarını da bizə göstərəcək. Oldu Tarlan Usta, yorulmayasın. Hər dostlar, belə davam edirik. Əli usta buradadır, xoş gördük. Əli usta. Hamıya salam. Əli, bayaqları Tarlan üstüne deyirəm. Deyirəm ki, bu badımcanları, biberleri, pandurları yetişdirən bağman heç fikirləşmirdi ki, bunlar mangal salatı ola bilər. Özdəki onu bizim gənc ustamız Əli hazırlaya bilər. Ona heç kəs fikirləşməmişdir. Amma sən fikirləşmişdin, %100 mənə bilir. Ha, danış görək qardaşım, neyim sənin bir? Boyun manga salatı hazırlayırıq. Aha. Biber badımcandır, pomidordur. Birinci... Biber yoxdur axı burada? Yox, biber yoxdur. Haradadır bə? Ha, budur. Bir... Ha, kırmızı. Ha, tamla danış. Ha, birinci qabıqları soyuruq. Özüm pişirdin mə bunları? Ha. Yalan naşmə, təlansan pişirdin. Xəbəri yoxdur, bərkdə aflarırdım sənə. Dostlar, mangal salatımıza qaldığımız yerdən davam edirik. Burada gördüyünüz kimi pomidordur, tərəvəzlərdir. Yani daha ətraflı Əli usta bizə özü məlumat verəcək. Əli usta, buyur zəhmət olsa. Bəli, bir yaxud gördüyünüz kimi qabıqları soyduq. Biberdir, badımcandır, pomidordur. Sonra yüngül sudan keçirdik ki, üzündəki qabıqlar geçsin. Bizə də Əli usta özür istəyirəm. Bu Əli usta deməli pomidorun suyudur. Suyudur, bir də onu göstər Əli usta. Yani deyirik ki, pomidorun suyu şey olsun da, ayrısı. Bu da biberdir. Biberin suyu da. Deməli, neyin nədir? İlk başta pişirdik. Sonra qabığı soydu. Yüngül sudan keçirdik ki, üzündəki qabıqlar geçsin. Sonra avuçlarına qoymuşuq ki, biberlə badımcanın acılığı geçsin. Acılığı geçsin, bir də suyu geçsin. Sonra bundan sonra qaldı bir dənə bunun doğranılması. Duzu da istiyorduk, qatacaq hamısı. Aha. Sonra Cəfəri duruya əlavə edəcəyik və onun da hamısını birlikdə izləyəcəyik, göstərəcəyik. Oldu. Əziz dostlar, qaldığımız yerə davam edəcəyik. Aha. Biberlə badımcan suyu süzüldü. Quman edirəm ki, azınlığı da gedib. İndi doğrayacaq. Bəncə bizə belə böyük bir qab lazımdır. Rahat qarışdıraq deyə. Badımcanla başlayırsan? Bəli. Badımcanı götürürük. Ortadan bölürük. Sonra kəsirik. Çox xırda edincə ucu tamam edir. Necə? Bu cür axıra qədər davam edirik. Hə, çox xırda olmalıdır. Xırda olmalıdır. Yəni əzilməlidir də. Ayısı. Son əziz dostlar, bu vəziyyətdə. Bu şəkildə badımcan olmalıdır. Doğranmalıdır. Bu cür. İndi sizə biberi göstərirəm. Hə, biberin közlənmiş biberi. Düz layla kəsirik. Sonra üzün çevirik.
biberi çok ezildik. O boy. Biber de bu şaşırdı. Yani çok ezildi. Ay, size pandoru ne de doğramalı göstereceğim. Pandoru ise? Pandoru onu özü ezildik. Aha. Hazır duruyorlar. Biraz üstünden geliyor ki tam lazım. Bazımızdan ilerlediğimiz için. Bazımızdan ilerlediğimiz için. Oldu el usta, sen bunların hamısını bu şekilde yani doğra, bunun yanında çekmeye ihtiyac yoktu, yani başa düştük. Sonra dadlandırılmasını, ədviyyatlandırmasını da bize o şekilde, cəm şekilde göstereceksin. Aziz dostlar, biberi, badımcanı, pomidoru doğradık. Biberle badımcanın suyundan biraz dökürük ki, azıqı olsun biraz tərkibində. Aha, biraz suru olsun. Ağır hesabı. Quru olmasın. Sonra? İndi isə pıçıqanı doğduruz. Cəfəri de yani ki. Aysa. Cəfərin de doğra. Bismillahirrahmanirrahim. Bunu Tərlan usta öğretti de sana düzdür. Evet. Sağ olsun Tərlan usta. Bir ay oldu. Bir ay oldu ha. Birinci videomuzda, birinci videomda 8-ci günün idi, yadıma gəlir. Bu günləri sənin bir ayın tamamı var. Çox fərq var, mən də görürəm, maşallah, basaq. Bir ayın tamam oldu, hə, Ali? Bayraqlarınla bir yerdə hələ də davam edirsən. Bizim qardaş Türkiyə bayrağı və Azərbaycan bayrağı ilə. Öz istəyivə görə belə forma seçilmişsən də bayraqlar. Cəfərini də doğradıq. Sonra ne kaldı Ali? Kırmızı soğan da gidiyor da tercihimizin. Soğanı doğradık, şimdi ise... Ədviyyatları göstereceğim. İki kaşık, günah baxan yağı. Aha. Kaşığı düz istiyot karşı. Karşı. Onu da kaşığa karıştırıyorum. Sonra ise karıştırıyorum. Sağlığımız için çok önemli bir salatdır arkadaşlar. Vegetarianlar için nəvəz olunmaz bir salat gündür. Manda salatdır. Biraz dağına bakırıb ki, görəyiz duzu da dağıdır. Evet. Dostlar, şimdi isə dekoru hazırlayacağım. Yani, bunun adı... Servis. Aynen, servis. Yaşıl kağıyı və kırmızı kağına istifadə edirsən. Zeyn burası keçib hələ. Bir porsa bu da. İki kaşık koyduk. İki kaşık. Bəli dostlar, bir videomuzun daha sonuna gəldik. Bizi izlədiyiniz üçün sağ olun. Sonda Əli ustadan da bir kəlmə alar. Əli usta, mangal salatını hazırladık, çektik. İzleyicilerimize ne diyebilirsin? Bizi izlediğiniz için teşekkürler. Demek ki, çok güzel bir şeydi, salatdı. Sağlam. Dağda da geçerdi. İnşallah gelecek bölümlerde başka növ salatlar da hazırlayıp size göstereceğim. Sağ olun.